Avtomobil yollarının çəkilişinə gəldikdə, bu il aşağıdakı yollar tam istismara verilməlidir. Naftalandan Talış kəndinə qədər, bu eyni zamanda Naftalanı Su Qovuşanla birləşdirəcək. Hər iki yani yaşayış yeri turizm üçün çox əlverişlidir. Naftalan artıq beynəlxalq turizm mərkəzinə çevrilib və Su Qovuşana orada məsafə çox qısadır. Və Su Qovuşanda da indi turizm imkanları bu yaxınlarda təqdim edildi. Həm turizm, həm yaşayış, həm idman. Yəni bu yolun çox böyük əhəmiyyəti var və biz Su Qovuşana həm Naftalan istiqamətindən, həm də ki Tərtər istiqamətindən rahatlıqla gedə biləcək. Ona görə bu il bu yol istismara verilməlidir. Laçın şəhərindən yan keçən yeni alternativ yolun istifadəyə verilməsi də bu ilə planlaşdırılır. Bu yolun da çox böyük əhəmiyyəti var və biz bunu artıq bu il istismara verməliyik. Bu il istifadəyə veriləcək yolların arasında Füzuli Hadrut avtomobil yoludur, Qubadlı Eyvazlı kəndi yoludur və digər yollar, o cümlədən Kəlbəcər və Laçın rayonlarında hərbi əhmiyyətli yolların çəkilişi davam etdiriləcək. Təkcə keçən il 700 kilometrə yaxın heç vaxt tarixdə yollar olmayan ərazilərdə yollar çəkilib və Azərbaycan-Ermənistan sərhədinə yəni qədər bu yollar çəkilib və indi sərhəddə rahat xidmət etmək mümkündür.